Perşembe pazar Gaziantep'te efire kaydır komedi kana. Gülmeli mezeli sahneler ile size gülüş verir komedi kana. Yepyeni sahneler eğlenceler, Edirne her şeyin en güzelini. Sizlere gülüşü bahşeder biz, sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Baş sponsorumuz isə Rokol Plus'dur. Rokol Plus hər növ daxili divarlar üçün yüksək keyfiyyətli sağlam boyadır. Üzərinə düşən çirk və ya ləkə asanlıqla silinir və heç bir iz bıraxmır. Çatlamır, nə də ki qopmur. Yan təsirlərə qarşı olduqca dözümlüdür. Yüksək bəyazlığa və örtücülüyə malikdir. Rokol rəngləndirmə sistemi ilə istənilən rəngi əldə edə bilərsiniz. Rokol Plus. Plusumuz silinə biləndir. Qaynar xəttimiz isə Ulduz 30-30. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevirməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Kitab həvəskarların nəzərinə, ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisiyat mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Əziz kitab sevərlər, buyurun kitab ofisiyata. Sponsorumuz Magna Plastik Boru, profil və aksesuarlarıdır. Cahan Sənaye Kompleksinin məhsulu Magna, Naxçıvanda yaradılan 8400 kvadrat metr qapalı sahədə İllik 10 min ton plastik, 120 min pagon metr panel radiator, 60 min pagon metr alüminium radiatorlar istehsal edir. Məqsədimiz Azərbaycanın rifahı və iqtisadi inkişafına öz töhfəmizi vermək, ölkəmizə birgə inkişaf etməkdir. Sponsorumuz Gold Naftalan Oteldir. Yaşılıqlarla əhatə olunmuş Naftalan şəhərinin ən gözəl yerlərindən birində yerləşən Gold Naftalan, zəngin neft vannaları və sizin sağlamınızı düşünən həkim personalı ilə xidmətinizdədir. Tələsin! İndidən yerləri rezervasiya edin. Digər sponsorumuz Ansar Retro ət və ət məhsullarıdır. Unudulmaz ləzzətin və fərqli dadın ünvanı Retro Ansar Retro ət və ət məhsulları günün enerjisini səhər yeməyindən almaq üçün əsl seçimdir. İslam qanunları əsasında hazırlanan halal ekoloji təmiz yüksək keyfiyyətli Retro Ansar ət və ət məhsullarını bütün marketlərdən əldə edə bilərsiniz. Retro Ansar kalbasa səsisləri ilə ağız dadınız çox dəyişəcək. Ansar Retro halallığın süfrənizə gətirdiyi bərəkət. Çayı hərə bir cür içir. Bəziləri açıq içir, bəziləri tünd içir, bəziləri də limonlu içir. Axır ki, nə olur olsun, hər kəs əsl çay istəyir. Bax, elə əsl çay belə olar. Şri Lankanın bağlarından gələn Tudor, əsl çay budur. Eşk olsun, bütün toy əhlini salamlayırıq, hər kəs xoş gəlib bu gözəl məclisə, bütün hamını salamlayırıq, eşk olsun, bir qardaşımız, xoş gəlmişsiniz. Təşəkkürlər, təşəkkürlər. Deyir, nə gözəldir toy bu satın sədası, qoy çalınsın tazə bəyin havası, bəli əsr tazə bəy havasıdır, mən bayaqdan baxıram, gözəl rəqs edirlər qonaqlarımız. Xüsusən də baxıram, xalalar yaman öldürür özlərinin qəşəy rəqslərinlə. Maşallah, maşallah olsun deyirəm. Bir daha bəyimizə, gəlinimizə xoşbaxt olun deyirəm. Bugün çox gözəl gündür. Bugün elə bir gündür ki, bəyimizin, gəlinimizin tarixində unudulmaz bir gündür. Bəli. Mən, bilirsiniz, bir dənə bir şey deyəcəm. Ümumiyyətlə... Yığışdı, nə var tanıcaq?
müsaade edin meclisine aparsan ben özü vapara bilirim sana Eza. Ne olursan sen. Stolların üstünden bıçağın zaten hemen yığıştırmış. Kardeş bir dakika. Kardeş bir dakika. Tamam stol üstünde eliyle yiyor ya. Lan normal halalar neydi? Halalar sen kimse karısını öpüyorsun. Halanın öz halası var. Sen halamı öpsen koşma gele. Ha kardeş bir dakika kulağız bana. Rasif, Rasif. Olmadı Rasif. Rasif çönedin, çönedin. Rasif oradan denen, oradan denen, oradan. Götü, götü, çönedin. Mene de diyelim. Ne dedi Kabullah? Kardeşim. Ben dünen böyle bu toya gelmişim. Ben apardığım toylarda 6 saat zaman diyemedim oynayayım. Ben olduğum toylarda ancak oynayırlar. Yani bana arada bize ne dediler? İt oynadan. Yani benden arkayın olur. Ben nece lazımdı bu toyu ona aparacağım. Hafıka siz de it oynadırsınız. Her oynadan ya normal aparsın. Hem burada konuklarım var mı? Ben. Kanazaklı kabiliyeti konuklar. Hamzı kalıstıklı adam. Hamzı kalıstıklı adamdır. Ya çok özür dilerim. Orada da elim bir mellim var. Onu kaşı tarifle. Tarif edin küzün alasın. Ben size bize. Bir tane şey. Ben 25 yıldır toylara yedirim. Çok özür dilerim size. O kanazaklı adamlar değilse. Onlar iki rum kadın sonra hamsın meymuna dönecekler. Ha. Ama bir tane meymuna dönüyor da Halik'te başka hiç kişi yok. Ha? Dur herkese. Onu bana göster. Onu bana göster. Ha, ben sabah, ben sabah. Ha. El ele çi, el ele çi. Akşam eve git ha. Reanimasyon gitme daha. Ya onda belirli. Koy ben bir tane, benimle kendini bir tane tarif edeyim. Öleme. Niye eylemeyeyim? Nerede korkun birden zivilizat çıkar. Kim zivilizat çıkar? Ha yok hadi eyleme. Eyleme de be canım. Eyleme. Eyleme. Sen tarif edin. Ne yapayım? Sen toy akıra kim oldun? Bir tane duş açayım. Bir tane duş. Sağ olun. Çok sağ olun. Bir daha toy ahlına çok sağ olun deyirəm ki, gözəl məclisdə iştirak edirsiniz. Mən burada oturan bütün toy əhlinin hamını öpürəm, bağırma basıram. Amma bir ərli xanımlardan başqa, yəni onları bilirsiniz də, mən onu eləyə bilməyəcəm. Məndən də inciməsinlər, yəni ərli xanımlar alınmayacaq. Nə tez yox da, heç kimi öpmə, toy vapar. Əz dostlar, əz qonaqlar. Bizim bəyimiz deyir ki, üzr istəyirəm, bəyimizin atası deyir ki, bəyi gəlini tərifləmə. Amma bu cürlə bəyi, bu cürlə gəlini tərifləməmək olarmı siz deyində, əz dostlar, qohumlar, əqrəbələr. Mən bayaqdan baxıram, gəlinimiz nə gözəl yaradıb səni yaradan. Nə gözəlsən, bütün məclisdəkilərin diqqəti səndədir, gəlin bacım. Mən deyərdim ki, hətta musiqiçilərdən tutmuş afsiyatlara qədər diviyeniyadadlar hamısı. Hamı gəlin bazını süzür bayaqdan. Bayaqdan parpov ki, girir sıxır, girir sıxır. Şəhv deyil ki, bilmirin nəyə bağırı. Dəyəm. Şəxsən sənin oğlumun toyunu özüm aparacaq. Dəyəm, tekstdə dəyəm. Bəli. Hə, oğurcan sana. Bəy canlı, bəy görsən, əsəbdən orada şamı yeri. Şamı yeri, nə qarcaq? Qurban, bəyin qabağına nəsə qoyun ki, yesin də şamı yeməsin. Normal apa, normal apa. Tərif eləmə, çək, tərif eləmə. Kimi təqdim eləmək lazımdır? Hə, hə, deyəcəm. Üzr istəyirəm. Əz qonaqlar, bilirsiniz ki, meşədə ən gözəl armudu ayı yeyir. Mən deyərdim ki, əz qonaqlar, bugünkü məclisin elə ən figuralı sulu armudu elə bizim gəlinimizdir. Onu da onun yanındakı ayı yiyəcək. Alqışla bu ayını. Rasif, Rasif. Sən de, ünlü gəlindir. Rasif, Rasif. Hədə, imkan ver, toyumuzu aparaq. Da qoymuzdan, mən toyumu aparım. Saxla Rasifi, Rasifi saxla, Rasifi. Yaxşı, gör edin, oradandır, oradandır. Götür, nə deyir, götür. Ha, onu demirlər, eləyirlər. Ya, nə? Mən o da hərəkətlərini. Qudanı çağır, qudanı çağır. Qudanı çağır. Mən, bir dən, üzr istəyirəm, bir dəqiqə, bir dəqiqə. Mən öz toy aparma sxemim var. Yəni quda, necə bir dənə xahiş edirəm, quda haqqında mən balaca məlumat verir, məlumatım olsun. Quda belə imkanlı, pulumlu, hörmətli qudadır. Yəni onu normal tam darana çağırım. Yoxsa belə o toydan sonra yeyib qızın cerzəyini alacaqsa, mən onu indidən fitnə zadına çağırım. Harada otur quda?
Abi dur. 4 tane zavod var, 2 tane gemisi. 4 tane zavod, 2 tane gemisi. Hörmətli. Onları da özür istəyirəm. Ha. Bey, ben deyirdim gelmiyor, ha kaynatan tutu bana. O da işare edir ki, şəhsən onu özüm tutayım. Bəli, məclisin bu anında istəyirəm bir nəfər dəvət edin bura. Bilirsiniz, hər məclisdə ən hörmətli bir adam olur. Mən də bugün bu məclisin ən hörmətli adamını bura dəvət eləmək istəyirəm. Qudamız Xaliq bəy gəlir. Bəli, Xaliq bəy alqışlayaq. Xaliq bəy, xoş gəlir. Sən qışlama, sən zan qışlama. Niyə qışlıram? Prosta bu sonradan görmüşün adı neydin, adı neydi? Xaliq də? Xaliq. Sağ, Xaliq. Sonradan görmüşün, hadi görə gəlir. Sonradan görmüşsən... Xaliq bəy, buyursun, Xaliq bəy. Xaliq bəy. Nə gözəldir toy bu satın sədası. Qoy, çalınsın Taze bəyin havası! Xaliq müəllim, mən sizi salamlayıram. Bildiyim qədər 4 dənə zavodunuz var. Xeyrinizə qismət olsun, Xaliq müəllim. Xaliq müəllim, bir şey deyim sizə. Deyir, qızla oğlan evlənəndə, bilirsiniz də bu qız tərəfi maraqlanırlar ki, kimdir, nəsidir, hardandır, nədir, bunu öyrənirlər. Amma mən deyərdim ki, Xaliq müəllim, sizin qızınızı şəxsən o 4 zavoda görə maraqlanmayıblar. Eşq olsun sizin qızınıza. Fəhər, Allah belə qızdan hamıya qismət. Abi, gözün yumub ağzını açıb. Bunu haradan tapmışsa, bu necə yox? Ha, normal apar da. Mən normal necə aparır, qardaş, necə aparır? Karşısımda, qalıstıqda, hər şeyim yerində aparırım da. Necə aparmı? Abi, bütün kişilər səni foyədə gözləyirik. Mənim çürməliyik gözləyirik. Normal apar, çıxak gedir. Normal apar, buyur, xalq mənim. Qardaş, onunsa da bayaqdan burada içəridə bir dənə normal kişi görmədim mən, asıqı deyim sizə. Asıq, sizin toyda bir dənə normal kişi görmədim mən. Əziz dostlar, əziz qonaqlar, davam edirik. Mən istəyirəm ki, gəlin bacımızın atası Xaliq müəllimə bir söz verək. Buyurun, Xaliq müəllimin ürək sözlərinizi deyərdir. Çox sağ olun, mən salamlayıram bütün qohumları, dostları. Mən bilirsiniz ki, elə bir imkanım var ki, mənim o qədər pulum var ki, mən bütün arzularımı satmışam. Mənim yeganə bir arzum var ki, mən qızım Səkinənin toyunu görüm və mənim qızım Səkinə xoşbəxt olsun. Bilən, çox özür istəyirəm, eksklüziv bir şey deyəcəm ki, əziz dostlar, əziz qohumlar, onu deyim ki, bizim gəlinimiz Səkinə xanım bizim Xaliq qardaşımızın birinci yoldaşındandır, bəli! Birinci, ağzına gələn nə danışsan, birinci yoldaş nədir? Mənimlə bir dənə yoldaşım var. Bir dənədir canım, bir dənədir. Sakin, deyə qal. Bir dənədir. Mən bəyəm dedim ki, ikinci yoldaşındandır. Mən nə deməyəm, bir dənədir da. Bir dənədir, birinci də yoldaşındandır da. Sən ikinin yaşdı sanki. Ay, qardaş, iki dənə, mən demədim ağzına iki dənə çıxmıyı bağayım. Ay, qardaş, mənim evimə niyə loğu salırsan, bunu hana tapmışsan sən, ay? Yola pulun verin, çıxa kesin də. Bəli, buyursun, xaliq mənim, buyursun. Sən zə, sən danışma. Bəli. Mən nə arzuya verəm bu cavanlara? Xoşbəxt yaşasınlar. Bəli. Və elə bir həyat sürsünlər ki, bir ömür boyu bir-birinin sözü, bir-birinin boğazından keçsin. Bak, bu böyük bir şərtdir. Üzürəm, çox üzürəm. Mən deməsəm... Çox istəyərinizdə, xaric edin. O istədiyi mən anladım da, sən işinlə məşğul ol. Mən deyərdim ki, ay Xaliq müəllim, 4 dənə zavod yiyəsiniz siz. O bəyin ağzı nədir ki, sizin qızınızın sözündən çıxsın. Bu nə danışırım? Ver danışsın da. Sözü mən sazı geyindirəcəm sənə. Xaliq müəllim. Bunu haradan tapmışsın, heç sən sənə? İçkilidir bu. Yox, yəni içməyik belə də. Orası 15 manatlıq tamada belə olur. Deyərdim mən sənə, kredit verərdim, yaxşı təminat et, gətirəm. Öpürəm sənə, sənin nəyin olmasa xəstəməyim var. Bu heç xoşuma gəlmir, bunu toydan yekunlaşdıraraq.
Sizinle ayağa açtığında kimi biz beliyik. Ayağa açtığında kimi. Teşekkür ederim, teşekkür ederim. Ve tabii ki beyimize de onu geydim ki, artık o benim düzdür, indi kürekənimdir. Ama bugünden sonra o benim oğlumdur. Güzel. Benim oğlumdur ve ben... Bir de üzül istedim. İlk onu diyeceğim ki, bu güzel itirafı daha da değerlendirin. Görün, Halid benim ne dedi? Deyir ki, kürekən benim oğlumdur. Bari, bugün o sizin üstasıdır. Eşk olsun size, gitsin. İtiraf edilsin. Sen de be, bırakın gidin. Mən onun söz gəlişi demişəm. Belə bir söz var. Mən onun mənəvi atasıyam. Mən mənəvi buna danışmıram. Mənəvi, mən heç bir dəfə çay içməyiblər. Ha, hay, hay, sən də bir bax gör kim gəlir, kim gedir deyə belə. Mən bir dəqiqə gözləyin. Yəni bu açıq aşkar dedi. Ona görə də mən də bunu istəyirəm çıxlandırım da. Gəlsin mənə sən onu çağır gəl. Aç buramı. Mən bir də üzr istəyirəm. Haq mənim. Hər insanın bir səhv olur, bir günah olur. Ol, mən yerdə çıxmaz. Təbii ki, elə eşq olsun, eşq olsun, Halid müəllim. Mən istəyirdim ki, elə bu dəmdə atamı tapdım bir mahnısı ilə sizləri fəziyələyək. Abi də gəl. Nə mahnı var, abi də qatamı tapdım. Zıqar Bəxtiyar işin bilir, oradan bir də qudalar. Atamı tapdım, nədir? Mən qudamla qudam. Xoş gəlmişsən, ay qudam. Gəlişin oldu bayram, ay qudam. Xoş gəlmişsən, ay qudam. Gəlişinə xoş adam, ay qudam. Sən evimiz elə gəzəlisən, bəzəlisən, ay qudam. Ay oğlum ki yemedisen, yemedisen ay kudam, kudam ay kudam. Ne kudam kudam, nezih kudam, kudam ay kudam. Ne kudam kudam, nezih kudam. Sen de beni sevmezsen, bezeysen ay kudam. Bir kudam nezihsen, bezeysen ay kudam. Sen de beni sevmezsen, bezeysen. Ne kadar gerek? Oğlum ki yemedisen, ay kudam. Eşk olsun, gözəl musiqi ilə biz eşk olsun Vüqar bəyə. Vüqar bəyə, gözəl sizə alqışlar gəlsin, gözəl müğənninizə. Təşəkkürlər. Biz bugün bu gözəl məclisdə istəyirik... Zivinə qoymuşsan, toyu. Qardaş, bu... Samayd ailəsini göndərir ki, bu ailə toydu öyle. Bu, nə var da mı? Ha, qardaş, biz nəyə bə... Toy demişsiniz, toy idarə edir də. Toy başqa cür, necə idarə edir? Həm mənə gəl, onu 20 eləyəm, normal apar. Ya, nədə indi, nədə? 15-i 20-dir. Ah, çox sağ ol. Nə edir indi? Əmsin çağır, əmsin biraz cüt-gözlü deyən. Əminim. Yaxşı, hörmət çıxar. Əziz dostlar, ağır adamdır, ağır adamdır. Sən də olsan, mən də olam. İştirakçıları, məclisin ən hörmətli adamını dəvət elədik. Sözünü dedi. Səddam da adı, Səddam. İndi keçirin məclisdə ikinci sort qonaqlara. Mən istəyirəm bəyin əmsi Səddamı bura dəvət edin. Buyursun, Səddam kişi, buyursun. Vah, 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 durga, vah, vah, vah. Ağır adamdır. Ağır adamdır. Skripkanı bağla da. Səddam müəllim, hoş gəlmişsiniz. Bu gözəl toya, bugünkü məclisə təşrif buyurduğunuz siz. Mən toy adı sahibindən özür istəyirəm, təsbih etmirəm. Necəsiniz? Hoş gəlib, səfa gətirmişsiniz. Həmişə siz gələsiniz. Canım əmi, gözüm əmi, eşq olsun əmiyə deyə, eşq olsun əmiyə. Buyurun, sizdə yəqin xeyir duanız var, buyurun, xeyir duanız var. Mənim. Saçdır. Vüqar, gəlməyim ora, saçdır. Aşanı saçdır. Sən davam elə, fikirlə. Aşanı saçdır. Eləm. Tam varsa onu biraz qalınlaşdır.
Toy tutarsın. Aa, tanım sen ya. Abi hardan sen rigrof gelemeyi olursa sen biraz rigrof gelin. Ağır adam. Ne oldu? Təzə çıxıb da salmayan səri təzdən. Mən bütün qonaqları salamlayıram. Sıxma özünü. Sen de ol, sen de ol. Yok yok yok. Başka şey yap, başka şey. Atanın ölümün yadına sal. Ha, onu inek neter vurdu öldü de onu yadına sal. Sen o fotoğraftan bir şekil çektir. Ama tek. Baştaş için. Bak, bugün kardeşim oğlum toyundayım. Sanki elebilirim. Öz oğlumun toydu. O kadar sevmirəm. Ben danışmanı sevmirəm. Keşke danışmazdın. Aziz, hürmetli konaklar. Valla hürmetli kişi değil mi? Sen bunu hürmet istedin. Kutarma, kutarma. Yiyecek işte, kutarma. Sen de Murat Tezir'e dön. Sen o Murtaş'ın o da. Sen de Murtaş'ın da. Sen şok var, şok. Ben adı. Murtaş ben senden geri. Nereden geri? Şokum var, yoksa yok. Sorgum da çalışır. Ay sen, benim uşağımı yedinci sınıfa gelirsen sankinden kalındaşım. Neden? Sen her etmalı zengele oğluna ondan bir dalaş. Her etmalı. Oy, annem Murtadam da bu ağzım. Gördüğünüz gibi hürmetli konuklar, toydan kişiler, ancak kişiler kalır. Bütün kadın kıyılı harı çıkır. Ay vay. Ailevi toy olmadı, ailevi toy olmadı. Ben de gelin bazıya karşı eləmişəm. Bir müvəqqəti öz donunu versin. Hələlik başqa giyim giyinsin. Oradan gətirin nərə zəhmət olmasa. Ay, bu latak ya. Ay, gəlin bazını soyundurur toyda bunu. Azar o bunu. Ver ona, ver ona. Gəlin bazın da bu. Əyni vədi. Sən onu giyin. Gel otur bəyimizin yanında. Necə? Ne deyir o? Ne deyir o? Şimdi ben mırttaşıram, mırttaşıram, onu sana göstereceğim. Geçiriz. Hoşbəxt ol kızım. Çok sağ olun, çok sağ olun. Oradan bir tuş. Bana vardığın boya var ha. Tez onun yığışdır, tez tez. Ben uşaqlarım az qalsın, əlliyim. Ha, az deyə qalsın. Deyim, mətanat A'dan Rockwell boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rockwell boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng seçilə malikdir. Geçer bir öpürüm ömür. Yok öpmen adına. İşe devam, işe devam. Tez bak, tez otur, tez. 600 bak söhbetim kurtardık. İndiden böyle senin verişine gelen de hediyeyle geleceğim. Ne hediyedir öyle? Bizon Enerji. Bizonun Blend Diamond. Yeni mahit olur. En önemli bizon.
Mənə hər dəfə verişinə gətir. Sənə hər dəfə gələndə biz onun növbə növbələrdən bir bilet də. Əzizim, əzizim, dur getdi qol naftalana. Ay qız, bir dəqiqə deyən, bu il istirahat yoxdur. Pul yığıram, maşın alacağım. Maşın alacağım nədir? Bu mayın 25-nə qədər qol naftalanda lotereya oynanılır. Ay qız, mənim bəxtim var bu qədər milyonların içində. Mən nəsə odum? Cəmi cümlətanı 350 nəfərin arasında seçiləcək. Soyuducu, televizor, kondisioner, bir də əsas hədiyə maşın. Maşın? Maşın, pul. Maşın var, ha? Ha, maşın var. Uduş günü bir sənin kimin konsertində açıqlanacaq? Kimin? Üzeyir Mehdizadə. Deyirəm, o maşını uçsam, ha. Bir sən nə deyəcəm? Maşından gələ. Əlvida keçmişim, əlvida. Getdi, getdi, qolt naftalana, getdi. Əhvalınız necədir? Hər şey qaydasındadır. Çünki komediya xanadayıq, bir-birinə maraqlı səhnəciklərimiz var. Onun üçün inanıram ki, əhvalınız superdir. Birazdan daha da super olacaq. İndi növbəti səhnəciyə keçirik. İstəyirəm ki, onu təqdim edeyim. Bu səhnəci, belə deyim də, kişilərin heç nəyini gizli qoymada qalsın. Bilməm, indi tanış gələcək sizə yoxsa yox. Kişilər baxanda deyir ki, ay dədəmlə, məsələn, özümdən danışım. Bu səhnəcidən sonra mən maşında saxladım, ikinci telefon vardı, onu satdım. Oradan. Bu səhnəcidə biz hər şeyi açdı dedik, xanımlar kişiləri artıq əzbər tanıyırlar. Qara kişmiş gəlir. Qara kişmiş. Pazarlığa bax, bu qədər paltarı mənə aldın, ha, qara kişmiş, ha, qara kişmiş. Evə bir dənə çörək almağa ərinirəm, əmələ bax. Düşmüşəm, o mol sənin, bu mol mənim. El mola kimi getdik də, getdik, gəlsin, sağ ol. Ponki, bunların hamısını alıram ki, sən hər dəfə gələndə birini giyinim də. Sən qədər, bax, odur bax mənim kaşokumda pul qalım, bir maatla qayıtdım, ha. Odur bax, yazar, kifayət, məni bağışda kifayət. Kifayətin bir dənə yun donu var. Yayda da giyinir, qışda da giyinir. Yasa da giyinir, toya da giyinir. Eyni, eyni. Əvvəl qırmızı idi, indi bozarım. Dəyişikdir, dəyişikdir. Düşürsən, düşürsən, dağılır. Papçıqa. Bəs mənə söz vermişdin ki, sən üçün travel açacağım, başlıq atarsan. Hani hiç onu da eləmədin? İmkan verdin ki, qara kişmiş, imkan verdin ki sən. Bu da təzə mod dişi var. Hay, hoy bir dənə travel, hay, hoy bir dənə. Bankrot eləmişsiniz, bankrot eləmişsiniz. Darıxıram da. Amma dər. Amma dər, qara kişmiş, ha, kişmişdi, şikala, şikala, dişikala. Yaxsa, adam çayın içməyə yaxsan, burası şəkəriniz də var, sizin şəkəriniz də var. Tutdularsa, şəkərsən. İşte, ehtiyac yox idi, ehtiyac yox idi bu qədərə. Onsuz da biz gedirik də, İstanbula gedirik də biz də. Hələ kifayət İstanbul üzü görmüyor. Hələ ya, hələ. Amma dən görmək, gedirsən İstanbula gəlirsən, gedirsən təhsil. Lazımdır də. Qapıdır. Sən də geç gör kimi, bax, ehtiyat ol. Yad oldu, şeylə, bur getdi. Yaxşı. Biz kirayələr şey eləmək, dəyişdirmək. Yaxşıdır. Burası evdə üstü asılmıyor. Ponçik, evi kirayə verən deyə gəlib yenə. Sən də gələcək ya, gələcək ya. Nə dua, nə dua, gələcək imkan verməyəcək ya. Yax, ged açda, ged açda, ged aç sən canım, dən görən nə deyir. Vay, tanəm. Bir kərəmli deyişmir deyə bu evi yeyə, canımız tartılır. Mənim pulum sənə maşınına gedir, maşınlarına gedir. Bu maşını da vurmursan, papiresin qırmırsan, məni xarca salmışsan, məni xarca salmışsan. Şşş, papçıqa, nə vaxt dəyişirik papiresi? Dəyişərik də sonra, da sonra. Nə vaxt sonra yeyə, dəyişərik də? 4 ildə o kifayətin mən telefonun üzünü dəyişdirə bilərəm. Bunu 12 dəyişdirim, sonra keçəyəm bura da. Kifayətə də yazdığın gəlsin, ha kifayət. Bana bax, mən bununla düşmüşəm danla. Mollarda gəzirəm, yazıq kifayət banka bağlayır, kifayət banka bağlayır. Nağaz, hana o mıqı? Mıqı hana? Yox, hana. Yox, hana. Mən sənə deməmişəm, mən bu evi ailəyə verəm. Ailə süsasiyyəm. Bax, qardaş, tamam, sübut, tamam. Bunun ki, ailənin sübutudur bazarlıqdan gəlir. Ailə, ailə alışverişi. Almadığı paltar qalmadı.
Görə bilər, görə bilər, özləri maraqlı. Yox, ailə paltar Allah, ailə. Yox, ailə paltar olur. Mənim başımı paltar allatmayın bu. Hə, nə qar oldu? Ailə, ailə, arabada, ailədə bir dənə kofta alırsan, onu yaşalıbanla gəl, yufka ilə gəl, vəssalam. Bu qədər paltar ailə alır ha. Yağa, yağa bu ailədir bu, yağa. Hədi, sən, sənə dedim, sənə dedim. Çox, çox aldıq, çox, çox aldıq. Yəni, pünçüqü lazımdır da. Sən nətər ailəsin, nəsə? Mən sənə neçə ildir baxıram da. Ailəsən bir dəfə ailəmi götür, elə ancaq Bodruma geçsən. Ancaq Antalya'ya geçsən. Götür arvada, o deyə ailəvi otelimiz var da, qodun haftalan. Get istəyədirə, mühacə al da. Yağa, ailədir bu. Ayrıca göndərmişəm də, arvad uşağı özüm göndərmişəm atası ilə. Mən bax, mənim evimi boşadırsan, mən evi ancaq şey ailəyə verirəm. Bax, orası ailəyə təbii. Ailə üçün nə arın oluyor? Ailə üçün. Suskan məliyi, nə arın oluyor? Ailə üçün. Belə ailə orla. Mən, sən nətən ailəsin? Mən nə bax, baxıram bu evi ancaq Himsiskdən patar gəlir. Veşirka, veşirka. Nətən ateliyyə qalır bura. Patar gəlir bura. İki dənə maykanı as oradan söhbə. Özdə bilsən, mən tərliyənəm. As mayka qurusun lazım. Ailə. Yox, ancaq şeydir, nədən ailə istəyirsiniz, ailə? Belə ailə olur, ha? Mən baxıram, siz hamıdan qabaq, ayın axırı gələn kimi hamıdan qabaq kamlanın pulunu verirsiniz. Hələ, əsl ailə odur ki, onu kamində daxtarsın ailələ. Kamlanın pulunu verir, hamıdan qabaq verirsiniz, ha? Alı, var verir, də qardaş, var verir. Var verir, yox, əsl əmi, sən niyə versin kamlanın? Onu versən ki, heç kimsini narahat eləməsin bura gələndə. Ya ailə, ya ailə. Ay, qardaş, ailə deyilsiz, ailə deyilsiz deyə-deyə qalmışsən. Ailə necə olur ki, ailəkdir? Ailəsiz, siz. Ha, sən nətər ailəsin? Yay gəldi, mən baxdım bu binada. Arvadlar hamısı pəncərəsildi. Amma bu başı... Mən buna başı deyə bilərəm elə. Yəni, mənim üçün bir problemi yoxdur. Amma sən istəsən başı şehirdə deyə bilərsən. Ha, yox, yox. Mən kontaktda da adım başı yazmışam. O gün elə bir şəkil qoydu ki, evdə qırğın düşmüş, çünki bu başa kimdir? Yox, ailə. Mənim evimi boşaldın, qalaş. Mənim evimi boşaldın. Sən nətən ailəsən, sən hələ bir dəfə bu paydezi süpürməmsən. Bu paydezi süpürmə, su vurmamsan. Qonşa da şikayət edir sizdən. Deyir ki, gəlirlər, qoşa gəlirlər, liftə biri girir, o pirəkənlə qalxır yuxarı. Belə ailə olurlar, yox, ailə. Heyf o maskanı şey elədilər, maska bombaydı, girdi, heç kim tanımır. Tətək, oradasın. Maska balıydı, maska balıydı. Ay, Ponçik, bura bax, qaynın deyil, bir şeyin deyil. Dünənki ailə deyilik, həbsi qutarsın, getsin də, nə çəkinəcəyimiz var bundan? Orada sənin çəkinəcəyin yoxdur, mənim arxamca ağlayanlarım var da, deyən görə. Ailə. Rahat sən, sonra o. Ay, Mıxır, mənə bax, mənim evimi boşaldın. Mənim evimi boşaldın. Ailə, ay, bay, sən pulunu verin, nəyə boşaldın? Ha, demə, ey qardaş, demə qutarsın da. Ha, yox, buna başı deyirəm, öz başım məndən küsur, Allah haqqı. Gör, nə deyirəm, biz nətər ailəsi, bu başın hələ aşağıdakı dükkana bir mata borcu yoxdur. Ailəsi düşsün, o da bir çolpa götürsün ki, çolpanı verir, əlim gələndə bağlayar. Ya, ailədir, ya. Hədi, fərdəydi. Mənə bax, mən sizin bu dəqiqə mətbəxsə baxım, mən sənə deyəcəm siz ailəsi yoxsa yox. Ya, ailə. Poncik, çıxaq da, çıxaq bu evdən, bu nədir? Ara çıxaq. Mən bu binayı yoxlamışam da, burada tanışdınış yoxdur. Başqa yerdə tanışdınış olur, olmur da. Evdə arvat bilirsə, bu şəhəcə sən qasasın İstanbul'a, mən qalayım evdə. Sana bu, sana bu. Ha, Mıxı, nə daha bu, ha? Bax, bunu ansarın kalbasası, ha, bunu mən də xoşdurəm, ha, bunu mən də yiyirəm. Sənin bu kalbasından başqa xaldeyinə işdən yoxdur. Hanı ailəsən sən, hanı sənin evin o çəkilmiş əti, ha? Hanı sənin o marazilkada, o soyucuzda, o quyruğun, qoyunun quyruğu var, bit kəbəl, salafana bükülmüş, hanı o, ha? Sənin dünəndən qalmış xörəyəndə yox ki, qızlı bərbə verəsən. Belə ailə olurlar, ya ailə. Evi boşaldın. Qardaş. Balaca, ya balaca limanlar var. At orada, dərmandan mərmandan da ailə oxşasın. Yox, bir deyək, qardaş, xaladinlikdə nagetləri görmədi. Nagets vardı o. Nagets ailə yemək. Nagets, yox, nagets. Evdə, mən mətbəhə baxıram, ancaq adına nazmı, boş qabdı bir qadın. Nə daha, pikniqə gəlmiş sabıra. Yox, yiyib buradan turlayır, yiyib, yiyib da ailəsən bir boş qarşı. Təngə nəfəs oldun, güc bəlanı çıxdım o məhtəbələri, tutdum səni, tutdum səni, Mıq. Tutdum səni, Mıq. Keç qardaş. Bu haradan çıxdı? Demə nə qarım, sən burada neynəsən? Haradan çıxdı, çoxdan çıxdı. Dilərim neynəsən? Tifayət deyirdi ki, uşaqları dənizə aparacaq. Apardın uşaqları, qaraldın uşaqları, qaraldın. Uşaqlar yox, uşaq. Mən indi bu dəqiqə səni qaraldıcı. Bu dəqiqə səni qaraldıcı. Gör, mənə necə... Sən kim, nə deyirin?
Ha, ne kim dedi? Ben demişim bu. Beni giriş yerine koymuşsun. Ben bilmem bunu hansa baş deyim bu. Sen bacak sarı sen öyle. Ben bilim daha bu. Yok ha başı, yok. Alet sahası. Ben iki başın ortasında kalmışım bu. Ezeb, ezeb. Ben de deyirəm ki, mıkı bu kadar pul kazanır. Pul getirmir eve. Evde bir kapı pul yok. Bunun için alırsan bu kadar şeyi. Kime gedir hamsi? Kime gedir hamsi? Her kısa kursanandan kasa bombaş da. Kasa bombaş. Boşattın o kasanı. Ha, de de. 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 Ha, ne? Ne fısıldıyorsun orada? De de sözü be. Sen böyle ya asak söpet, hamsın söpet balı. Açırsan her şeyi deyirsin. Ha, den göre. Korkma. Korkma. Ne var onun? Telesma, telesma, telesma. Merhaba, merhaba. Dinen ki, kız alverçidi, Türkiye'den mallar vurup. Sen için paltar almağa gelmişim, dinen. Kadim, senden bir iki yıl darta yiyeyim. Ne? Düzdür, senin yükün ağırdı ama razgatkan var benim. Koş adam gider. Çıva! Ha! Me! Hakkını girme çıva! Hakkını girme, bilir bilirsen beni çıva etmen o kadar temizim, o kadar paşa. Sakla! Ah çıva! Sakla, bura bak. Kim kimin hakkına girir? Değil o! Ben hele bu vakte kadar sana kuyup bir tane şey aldırmamışam ev. Bura bak, bura bak. Kalkotkamı laklaya laklaya. Malara dönmüşem, malara. Ben o işte şu an. Ama bu için göğüne kadar paltar alırsın. Abi, abi de abi. Ben o kadar temizim. Ben Instagram'a uşaklarımdan olan şaşırımı koymuşam. Ben o kadar paçam, o kadar... Benim şaşırım var. Abi sen şaşırın benim. Başım götürmedim ben. Abi uşakla. Hadi uşakla. Ben... Sen benim WhatsApp grubuma bakmamsan, benim WhatsApp'da statüsü ancak Eyşen Kazer'in videolarını. Ben o kadar temizim. Benim videom var. Yok değil. Yok değil. Bu paltarı her zaman sahibi almışım olsun. Bağlı bir çıdı. Dedim ki, sen içerisin. Burası sesen birini sağlam çekeyim de. Buna bak, kırmızıydı, yaşlı olur. Bakın da kalın. Söz de ansız sızın. Başımı yitirdim ya ansız ses. Ben için almışam. Ben bilmişsem, ben bilmişsem birinci dönemde sen düşünürüm. Ben için. Yap, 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 yap. Yap, yap, yap. Kankalara ben alırken var. Yıkma bura. Yıkma bura, yıkma bura. Gördün de Mersin alıp o karasuyu. Sen razmenin bana orada. Yok ama ısrar et. Yok he. Yok şimdi. Arıklayacak. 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 Arıklayacak bu arıklayacak. Ben bu bilmedim. Bura kimin sınıfı? Buradan böyle sınıf mı? Gör ne deyelim, ben saçlı düz koyucu. Ben de bunu hansa baş diyeyim. Ben bir başın geçirilmiştir. Nasıl ne demek istedim? Ama bundan başı yiyeceğim sadece. Bundan gelmiyor. Ha yok ha yok. Neden bilirsen başı yiyini? Bak bunda 2 gramlık etini yiyeceğim. Onda 800 manatlık. 800 manatlık etini gezir bacıda. O etirdi. Hadi basma martta almıştın. Kimin içinden vurursan onu. Neyini mi? Ha bak iyi diye ki evde ne işim var. Fuat. Şahlarlardadır. Gedirik bize başa denize. Bir başa denize sana farram Bakı'nın gözü. Hansı denizdir? Bir başa höfsana. Git höfsana. Ben yok hayır. O da ne höfsana? Orada mədi bağırsak çöpü tapıblar da. Ona bağlanıp orada ne işimiz var? Ama anlamda taparım. Ama ona taparım. Mənə bak. Bu sana. Sıfırlar yüzden yedir üzeriz. Bu sana. Bu sana akla çıkmasını gitme. Mənə bak. Mənə bak sana. Hala. Denize. Ana haram sen de ne aradın mı? Yok. Düşer. Düşer kafamıza gidelim. Gidelim. Ya oldu kalın. Biz yeni gelip paltara. Seçeceği baka diyor. Sadece sabah sabah kulübada. Tamam yetti. Gidelim. Düş kafama. Sağ Gətirdilər dediyim boyaları. Bacı gətirdilər ya, ama niyə rəkol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heç də, mən başlayayım da onunla. Bacı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazimat deyib.
Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazimatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, bozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzən əşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə elində onların hərəsindən 3 dəstə yığın. Və digər sponsorumuz haqqında sizə məlumat vermək istəyirəm, məziz dostlar. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Davam. Üçüncü səhnə... Cimiz gəlir, üçüncü səhnəciyi təqdim eləmək istəyirəm mən yenə də. Üçüncü səhnəciyimizdə çox maraqlı, çox bugünün aktual bir mövzusudur. Taksi. Siz bilirsiniz də, əvvəllər taksi ilə yol gedən adamlara belə baxırlar. Oo, ya avtobusa, yo, taksiyə minirsən, əla, özü tutmursan əvvəllər. Amma indi taksilər o qədər çoxalıb ki, qiymətlər o dərəcədə enib ki, yazılar bilmirəm də, onlara ürək mərdəm ağrıyır. 1 manat 76 qəpik, 2 manat 53 qəpik. Amma onu da deyim ki, elə insanlar var ki, o qırmızı qəpiklər var, heç vaxt onu işlətmir. İmin o taksiyə minəndə 2 manat 53 qəpik. O 3 qəpik axtarır ki, bunu necə verim. İndi elə həmin səhnəcikdə olan hamısını görəcəksiniz. Taksi səhnəsi qarşılayın. 1 manatda taksi sifariş edirsən, gəl çıxdan, hə? Elə bir ərini gözlədir, gəl çıx da. Alo. Alo. Ay xanım, gəlin çıxın da bayaqdan sizi gözləyirəm axı. Gəlmisiniz? Gəlmişik, ya, gəlmişik. Hardasınız, görmürəm axı sizi, maşınlansınız. Yox, deyirəm yani, ələlə tut getməyəcək də herhalde. Taksi sipariş edirsiniz, 1 manatlıq gəlmişik. Hara işarəliyisiniz, oradayıq, ay xanım, gəlin çıxın da başınızda önəm olmur, ey birə. Hə, gördüm, gördüm sizi. Bu Prius maşındasınız. Hə. Balaca kişisiniz. Sizsiniz. Hə, mənəm. Bu nə qarpız maşınıdır, gətirmişsiniz? Adboy ver, dək kontur gətir, adboy ver. Adam aparatsınız, nə qarpız maşını ilə gəlmişsiniz? Elə qarpızın sifətini eləyəcəm, gəl. Bununla mən dalaşacam. Ay xanım, gəlin çıxın da, 1 manatlıq taksi sifariş edirsiniz, bayaqdan sizi gözləyirəm, olmur elə xanım. Bəri bax, orada... 98 qəpik yazıb, buradan bura mənim 2 qəpiyimin dalına keçməyin, bildiniz? 1 manat imiş. Hə, olsun, yaxşı, 98 qəpik. Olsun, yox, elə 98 qəpikdir, bildiniz? Bu səhv bir ulduzumdan keçərəm, sizdən şikayət yazaram ki, sürücüdən təri iyi gəlir, bildiniz? Ay, siz oturduğunuz maşından çəmənli iyi gəlir. Güzgününüzü də qaldırınız, mənə baxmayınız. Mən özümə güclə baxıram, sənin rəyinə baxacağım. Danışır elə. Yazıq-yazıq danışırsınız ki, yazığım gəlsin. Hamınız birsiniz, ha, hamınız. O gün xalam qızını biri aparıb taksi şoferi. Düşəndən sonra zəyin vurub ki, xanım, qaydanda başqa taksi çağırmayınız. Mənə zəyin vurun, gəlim özüm aparım. Beləsiniz hamınız. Ay xanım, indi bunu hamıya şamil eləməyin, ha? İndi meşə çaqqası olmur. Hamını bir eləməyin, ha? Yəni, hamımız elə də ölüyük. Ağzınızın danışığını bilin, ha? Yeznəmiz duşu bizim, bildiniz? Wi-Fi-ınız var, Wi-Fi-ınız. Hə, 1 manatlı taksi, nə Wi-Fi olacaq? Orada yazıbsınız ki, Wi-Fi-ınız var. Şübəniniz var, amma Wi-Fi-ınız yoxdur. Heç nəyiniz də yoxdur, ha, küyünüz var elə. 2 qəpik söhbət edilir, Wi-Fi-ınız var. Ha, 2 qəpik. 5 dənə 2 qəpik, 10 qəpik eləyir. 5 dənə 10 qəpik, 50 qəpik eləyirmi? 2 50 qəpik, 1 manat eləyir, 1 manat, 1 manat belə varlanırsınız. Var. 100 min tapmışdım, xanım, sözün açığı. 1 il almaq istəyirdim, 2 qəpim çatmır. Dedim elə sizdən qabağa çıxacam. Mən çatanda aldınız. Saxla, çatdım. Hər halda mən də saxlamaq istəyirəm də, yəni. Mənə də xoş deyil səninlə getmək. Ala. Çox sağ olun, yaxşı olun.
Sağ olun. Qalığımı qaytarmayasınız. Ay xanım, mən indi burada o qəpiyi hardan tapım ay xanım? Yoxdur da indi 40 qəpi, 2 qəpi var. 98 qəpi yazıb ora, düzdürmü? 1 manat verdim ki qəpi qaytarmayasınız. Yoxdur da xanım, indi bir yola verək. Nətər yoxdur, yoxdur. Spiçka ver, çay qurusu ver. Marketdəsən sən, harda tapmışsan qəpi? Ay xanım, lazım deyil, sən canın çıx get burdan. Bir dəqiqə o bin tərəfdə səni təpəngə çəkəcəm. Sən danı çıx. Çıx çıx. Sən danı çıx. Mənə bir mat verə bilməzsiniz, bildiniz. Mənə saxlayırsınız, mənə pul bıraxırsınız. Mənə niyə pul? Bir dəqiqə. Mən indi bura qardaşlarımı zəngilim yığım töküm bura. Ay, lazım deyil, ay, lazım deyil. Əlinizi mənə vurmayın, mənə hələ indiyə kimi kişəli dəyməyib, bildiniz? Bir əyək yeri qoyursan ki, bir kişəli dəyəsin. Danışığınızı biliniz. Sən canın burada gözlək lazım deyil, söhbətə gəl belə bir qardaşın çağırır. Gel burada. Mənə dəxil yoxdur, xırdalarınız gətirin. Gətirirəm, gətirirəm. Yıxılmışdım da. Afirisiniz, buradan 2 qəpik, oradan 3 qəpik. Xeyr ola, mən 95 qəpik versəydim razı olardınız, 5 qəpiyinizi kəzəydim. Yox, qırğın salardınız, məni maşından düşürdərdiniz. Amma 2 qəpiyimin dalından keçə bilirsiniz. Xeyr ola. Buradayam heç. Buyurun xanım, sağ olun. Tapdınız? Hə, tapdım. Və nə oldu, bayaqdan qurutmuşdunuz? Yox, tapdım da. Və bu dövriyədən çıxartmışdınız, Bakıda qurutmuşdunuz, 2 qəpik göy yox idi. Nə oldu, hardan tapdınız? Ay xanım, məndən uzaq olun, xahiş edirəm, çıxın gedin. İstəsəniz taparsınız, bildiniz? Sağ ol, yaxşı, ağırlandım. Ağzınızın danışığını da bilin. Çıxdım. Getdim mən. Sən can çıxdın. Hə, gedirəm. Gedirsiniz. Məzələnirsiniz. Sən can çıxdın. Salamat çatmayasınız. Sən ölə. Buna işdə, bu qədər sür 98 qəpik, qabağa düş. Belələr dotsun, adamın başı ağrısın. Gedin aftəkə, bir modəli qəpik ver, başı ağrısın bana. Harada qabağa düşdüm burada mən? Sən görüm, növbəti sifariş kim idi. Alo. Alo. Bəli, qardaş. Salam əleyküm, qardaş. Əleyküm salam. Haradasan? Burada Longin qabağında. Haa, Longin deyil, o Lanzdır, Lanz. Haa, elə yazılıb, ona görə. Haa, gəl. Nə, gəl. Gör, nə deyirəm? Otur, eşitsən mi? Hə. Maşının şəkini də çəkmişəm, eşitsən. Özündəki nə problemədir, yol boyu mənə zəng elə, otur aşağı. Yaxşı, Famuş, yaxşı. Salam əleyküm. Salam əleyküm. Sən öl, arvadına görə belə narahat olmaz, hə? Gör, nə deyirəm? Telefon da əlində olsun, mənim biraz başım görünür, hə? Tez-tez görüntülü yığacam, tez-tez. Yaxşı, Famuş. Hı-hı, yaxşı. Birinci qudoka götürməsən, beynimə gecik fikirlər gələcək, məni öncədmə. Mənə bax, siz də bu tez-tez avar edirsiniz, eşitsən. 40-dan yuxarı sürmürsən, başa düşdün? Başda, mənim. Gör, mənə bax, 40-dan yuxarı sürmürsən, eşitdin? Sənə mənə zəng edirsən, otursan. Yaxşım, Famuş, yaxşı, narahat olma. Nə vardı, nə elədi o? Gör, nə yazılıb ora? Para yazılıb, mənim. Alnı bax, qisməti var, hə? Orada nə yazılıb, nə qədərdir borcumuz? Gedir şaqqı, 1 manat 80 qəpik verir, mənim. 1 manat 80 qəpik. Getsək ora, hə? Famuş, narahat olma, məndə xırda var, verəcəm ürəyəm. Sən get. Mən olan ya, famil olan yerə sən niyə pul verməsən? Gözüm mənə yox. Nə qədər elədi qaqa? 1 manat 80 qəpik. 1 manat 80 qəpik. 1 manat 80 qəpik. Verəcəm də, verəcəm. Aa, familin qonağın famil özü yox, salır. Elə münasibət də yoxsa, deyəm ki, lazım deyil, otur, mən verərəm. Haa, sən mənim şotumu verə bilməzsən, başıma deyil, sən onun şotunu çatmaz. Bu görüm, ala bu 500-lükdən çıx o 1 manat. Famuş, heyif deyil, nüşqırda alırsan, var da məndə qəpik də. Haa, heyif nədir, mən əlimi cibimə salmışam, sən qutardı, bu pul uçmalıdır, ala çıx oradan 1 il qəpik. Məlim, bax, mən 1 manat 80 qəpik, bununla nətə çıxın, məlim? Haradan çıxın, məlim? Sən şoförsən, sənə sütə xırda olunmalıdır da. Ya xordan yoxdursa, ya kart verim, kartla çıxar. Şeyim var, post terminalım var, ya kartla ödəyim. Ay, Famuş. Məlim, ələ bu nərə bunu saxla, məlim. Get o qiymətə, kim onu xırdalayar, ona da min çıx get. Eşdin mi? Getdin. Sən öl. Arvadını bəlkə
avtobusdan yola salır, kızı ama taksiyə məndirir. Sən öl, indi şey taksilərin də bərəkəti qaçıb. Əvvələr heyf diyordun mu? Açırdı kapını, dedi xal oğlu, Əhmətin isə parasan. Deyirdin, nə verəsən, verəsən. Oturdun, geçen, tanış olurdun, söhbət edirdin, bir də ağırdın ki, çatırsan. İndi ki, nə mə, dən görmə. Başka bir sifariş gəl, dən görək. Hələ, 98-dən o təbii ki, zəmirəm, dən görək. Alo! Alo! Da telefonu qoyun qırağa, kışkır işləyəcəm, be qardaş. Alo! Haradasan, ne başım? Benim sifariş verdiğiniz yer, restoran kabağında. Harasın da kabağında. Belgiyarı solun yanında ya. Çekil çektir ya. Harada olacağım benim, diyelim restoran kabağında da, Mali. Feda ettim. Münüş! Hadi gel! Ne var ya kardeş? Ya kardeş, ne var? Sen öyle. Öpürüm. Deli olacağım, ben deli olacağım. Öpürüm. Öpürüm. Öz bize yakışı bakın. Öz bize, zeng eliyerek. Qaldan ürəyinə zəhləm getmiş. Otur, bunun qızıllarının azadına bax. Acal otur. Özünü görsədir mənə. Lan ot, hazır, yaşılı görür. Şunu geçtin, ne kadar yazdı orada? Ne kadar yazdı? İçtirəm, ne kadar? İçtirəm, ne kadar? Tamam, bana göre ne yazdı? Ne kadar yazdı? Hayır, içtirəm, ne kadar? Ay, atayım ona. Sen ya da furkanı belki terleyeceğim, Hasan. Değil, ben de. İki maat, iki maat yazır. İki maat, geri şakı iki maat. Sen 2.20 vereyim sana, bana yaxşı qulluq elə. Ne kaşar kulluk, ne arvat, ne sen oğlum, ne sen? Toydan çık tam belli. Taksiye ye biz. Ne adam sürüyoruz. Yaşa çıktı ya. Bana bak. Sen ne demek? Ben yandıran biri sen ne de? Ne de seni yandıran? Senin o bacın toyda benimle niye oynamadı? Ay aşkta ne yüzde danışarı. Oğlunla gitmiş seni taksiyle gitmiş. Sür tane sürücü de. Yolun yarısında yıkayım ki. Sür yedi. Ama haralsan. Ben nasıl? Haralsan. İştirem, iştirem. Haralsan. Kazaklı. Harasın mı? Alpot'ta. Alpot'ta. Orada benim dostlarım var. Senden yakşı olsunlar, yakşı dostlarım var. Sağ ol. Allah merhaba olasın. Neyse, ne diyeyim? Sağ ol, sağ ol. Merhaba, neçə yaşın var? Ben ya kışkırsan, neyse. Muzikantlar orada dindirdi, dindirdi, beş gibi. Neçə yaşın var dedim? 32. Bürücün nedir? Çatlasan sen. Neyin peşin, neyin peşin, girmiştin bakala. Neyin peşinde sen, neyse. Ha, sürde sürgüle. Sen de katan kızı benden uzak edin. Sen de sürgüle. Ne diyeyim mi sana sen? Ha, gelir eve yolcu, çatırı. Daha onu sürgüle. Yaşa çekti. Kardeş, üzül istirem. Çok üzül istirem. Maşın... Sunkada ilan yazırsınız. Arvatım ben başımla o sözleri tebliğ edeyim. Sus sapus deyirim getti diyelim. Ha, ilana dönerim de, ilana dönerim. İlan nedir, ilan qarası. Ben yandıran bilirsen nedir? Oynaya gelmişim bunun qabağına, cemaatın içinde özün görsədir. Mənə arxasını çöndərir. Başım var. Öyle bir dəvə quşudur. Başım da var. Sayıram, ruh rəqs edəndə özünün arasıdır, arxası çönür sən tərəf. Ha, sən can sürgənə. Ha, gözür, ha, dur, qoxdum. Sən nəyin özün sənə sürgənə? Ha, yor, çatırıq edirəm, çatırıq. Sürgənə. Mənim başım var sənə. Başa çıxmadı, başım. Başım var sənə. Niyə sənə mənim başım var? Var başım. Yox. Sen hoşbaxt adamsın, sağ ol. Niye? Ay, sen başın salamat, su geçsin. Sür... Sen can saklama, su geçsin. Ama neyi yandıran bilirsin? Hadi, neydi sen ne? Küle dönmüşsün. Ama beni yandıran bilirsin, neydi? Cemaatin içinde gelmişim ki bunu öpüm, kucaklayayım. Baldızımla da ne kadar olmaya. Bana deyir ki, beni öpme. Meymun çiçeği yayılır. Ben meymunam, he? Ha, yok da sen stola oturan kimi açılışı iki tane bananla elədin deyin. O öyle bildi ki, mesela senden hesap var da şüphelen. Sen de sür gene.
Əhlət şeytan ha. Ama yanıram bilirsen nedir? Sen de yantar da derdi. Ama yanıram bilirsen nedir? Danışarız sana, mahkeme değil mi? Danışarız, danışarız. Beni yanıram bilirsen nedir? Cemaatin içinde gelip bana deyir ki, kulağına o bijuteriyanı az tak, kulağın yarı olacak. Danışar, onları evde danışar. Sen canısır da, marajda yersen, ah danışar. Sat girecek, hep süren de satırız. Süren de satak. Dindelekte. Evde danışarız. Onun meseleleri evde danışayım. Kardeş. Ama yandıran bilirsen ne de? Yanıram, yanıram. Kapı dönmüşsün, yavaş ha. Ama yandıran bilirsen ne de? Ben bu halalcı eriyim. Gedib cemaatin bacısıyla bacılar mahnısını oynuyor. Buradan bura gelip halalcı arvadıyla ay nergiz, cam nergizini oynamış. Sen de bana aile söhbətlerine katmayın ay bacı. Özü bilirsiniz, gelip evde danışarsın. Evde danışarsın, dedim ki evde danışarsın. Gel o söhbəti biz buradaki Babe prospektinde ya. Evi geleyim, sen de sütsayın evde. Sürəmini biraz da tərpənirik. Tərpən, tərpən işçidir. Sen de kondisyoneri kur, o arvadın çənəsi kızışıp soysun bura. Kardeş. Kardeş, ben yanıram bilirsen nedir? Bu cür söhbətlerden sonra ben eve gitmek istemiyorum. Sür, sür dedemin xarabasına. Hara sen dedemin xarabasına? Sür el. Elet. Sür. Sür getdi elet. Sür elet. Sür elet. Sür elet. Sen beni sür. Artık sağlarcısın. Bir dakika. Ay bazı yazdım ona elete 2 manat 70 kapıyı. Sen almasan kaşlat vereyim sür. Sür, sür. Kabağa tuttum ha, yaman kabağa tuttum ha. Sür yesin. Baksın burada gedeyim. Bas yesin. Ha, sərf verir, hala sərf verir ama. Dünyanın başında, nefer dedim oraya ben. Kim az? Ay bazı sərf verir, düşün dedim başka taksın. Ay kardeş, sür de sür. Verem ben vereceğim, sür. Evde söhbet edin, öpürem. Araba şapat direği bayaklar. Düş etti ama sürmedin Hasan. Ha, bir de ne yaparız ayıbı. Başka başka taksin mi ne söylüyorum? Gidin, gidin. Gidiyorum, hadi, bana bak. Teşekkür ederim. Ben hadi. Ama ben yandıran bir sen nerede? Sen çok hız vermişsin. Gel canım. Ay! Halal olsun ha. Öpürem sana. Ay, ne söyledi ha? Öpürem. Halal olsun ha. Kotsu diye kotsu. bu ne sifteydi sen öyle? Deyirəm, nə bunun işi əvvəlki o işdi, nə də ki pulu əvvəlki puldu. Elə buna parıb saxlayırsan qarajda, peşkom gəzəsən. Ən azından sağlamlığına daha çox xeyir verərsən. Siz salamat qalın. Salam əleyküm. Mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyəm. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmin etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Nə məsələ? Gözəl insan. Restoran müdürü həmişə ən yaxşı yeməyi özü yeyir. Mən də öz evimi Magna'nın profilləri ilə, boruları ilə, radiatoru ilə təmir eləmişəm. Bundan gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerini aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Magnadır. Xanım, salam əleyküm. Əleyküm. Üzr istəyirəm, mən təzə ailə həyat qurmuşam. İpi elə bir vermişəm arvadın əlinə. Bir gün o yemək pişirir, bir gün mən pişirəm. Məsləhətli bir kalbasa verin də, nə olar? Onda mən sizə məsləhətli, dadlı, keyfiyyətli Ansar kalbasalarını təklif edirəm. Ansar kalbasa və sosisləri İslam qaydalarına uyğun kəsilir. Halallıq sertifikatı var. Onu yox, bir dənə bundan, bir dənə bundan etməsinəm. Bir dənə bundan, bir dənə bundan, bir dənə bundan etməsinəm. Pulunu da orada ödəyəcəm, yaxşı? Təşəkkür edirəm. Bəxtəvərin arvadı yarıyı bey. Mən evdə elə desəm ki, bir gün sən yemək bişir, dava dalaşsalar. Söhbət eləmək olar? Çikonuzdan olar. Vay. Qutar bey, Çikonun yeni qara yıldırım tum vardı. Elə dadlıdır ki, alan kimi qutardı. Söhbət edin də, xanım. Nə söhbət edeyim, Çikovuz yox, bir şey yoxdur. Bir dəqiqə. Xanım. Söhbət edin, söhbət edin. Səhərə kimi burada Çikonun qara yıldırım tumları. Çay güvəndir, çay istirahətdir, çay dostluqdur, çay qonaqpərvərlikdir. İstər açıq olsun, istər tünd. Hər nə olur olsun, əsil çay olsun. Çay Azərbaycan süfrəsinin əvəz edilməzlərindən biridir. Əsil çayı Şirlankanın bağlarından evlərinizə gətirdik. Tudor, əsil çay budur.